Oktyabrın 17-sində Gəncənin yaşayış məntəqələrinin SCAD tipli raketlərdən atəşə tutulması nəticəsində ağır yaralanan Rusiya vətəndaşı 13 yaşlı Mayakov Artur Vladimirovich həkimlərin səylərinə baxmayaraq xəstəxanada vəfat edib. O artıq dəfn olunub. Prezidentin köməkçisi Hikmət Hacıyev qeyd edib ki, mərhum barədə Xarici İşlər Nazirliyi vasitəsilə Rusiya Federasiyasının Azərbaycandakı səfirliyinə məlumat verilib. Hikmət Hacıyev qeyd edib ki, Ermənistandan fərqli olaraq Azərbaycan mülki insanlara və mülki obyektləri hədəf almır. Azərbaycanın işğal olunan ərazilərində yaşayan mülki insanları hərbi obyektlərdən kənar durmağa çağırırıq. Ali Baş Komandan Prezident İlham Əliyev tərəfindən qeyd olunduğu kimi Azərbaycanın mülki erməni əhalisi ilə işi yoxdur. Azərbaycan tərəfə keçmək istəyən mülki şəxslərə və hərbiçilərə bütün humanitar yardım və dəstəyi göstərməyə hazırıq. Prezidentin köməkçisi belə deyib. Rusiyanın Xarici İşlər Nazirliyi Gəncədə Artur Mayakovun həlak olması ilə əlaqədar Facebookdakı rəsmi hesabında paylaşım edib. Nazirlik qeyd edib ki, oktyabrın 17-sində raket hücumu nəticəsində yaralanaraq Gəncə şəhər xəstəxanasına gətirilən 2007-ci il təvəllüdlü Rusiya vətəndaşı Artur Vasilyeviç Mayakovun oktyabrın 24-də vəfat etməsi barədə Azərbaycanın hakimiyyət orqanları tərəfindən səfirliyə məlumat verilib. Səfirlik Gəncə şəhər icra hakimiyyətinin nümayəndələri mərhumun qohumları və yaxınları ilə əlaqə saxlayır, onlara lazım olan köməyi göstərir. Artur Vasilyeviç Mayakov oktyabrın 24-də Azərbaycanın Gəncə şəhərində dəfn edilib. Dəfn mərasimində Gəncənin Rus icması başçısının müavini Kalaşnikova və Gəncədəki Aleksandr Nevski məbədinin keşişi Varfolomey ata iştirak edib. Səfirlik bu kədərli hadisə ilə əlaqədar mərhumun qohumlarına və yaxınlarına başsağlığı verir.